Azərbaycan şəxsiyyətinə salam. Türkiyə prezidenti Rəcəb Təyip Ərdoğan başa səfər edəcək. Üstəgəl sabah Bakıda zəfər paradı keçirilməlidir. Və yada çıxarmaq lazımdır ki, məs Bu səfər Azərbaycan müharibədə qələbə qazanandan sonra prezident Ərdoğanın Bakıya ilk rəsmi səfəridir. Məhz qələbədən sonra. Təbii ki, bu görüş əsnasında söhbət təkcə paradda iştirak etməyə getmir. Eyni zamanda iki ölkə arasındakı münasibətlər, digər tərəfdən Qarabağ məsələsi müzakirə obyekti olacaq. Amma yaddan onu da çıxarmaq lazım deyil ki, Azərbaycan və Türkiyə dostluq, qardaşlıq münasibətində kənardan kəçbaxanlar da var. Bütün bu məsələlərlə bağlı millət vəkili Fazil Mustafa ilə danışmaq niyyətim var. Real intervyuda Fazil bəy hər vaxt xoşlayacağıq. Fazil bəy Rəjept təbi Ərdoğan təbi çox tez-tez başa gəlirdi. İstər müharibə dövründən əvvəl, istər ümumiyyətlə vaxtlara bölmək. Amma sırf Azərbaycan müharibədə qalib olandan sonra ilk rəsmi səfəridir və Mən hətta bu səfərdə belə iki ölkə prezidentinin münasibətlərinə real baxmaqsa, mənə elə gəlir ki, buna tamamilə başqa bir rakursdan baxmaq daha maraqlı olardı. Müstəqillik tarixində, bildiyiniz kimi, bizim iki böyük qələbəmiz olubdu. Biri 181918-ci ildə Bakının işğaldan azad olunması günü və bir də bu gün 8 noyabr Şuşanın işğaldan azad olması və Azərbaycan ordusunun qələbə qazandığı gündür. Və maraqlıdır ki, hər 2 gün də bizim Türkiyə ilə birlikdə qardaşlıq mübarizəmizin yekunu olaraq ortaya çıxıtdı. Və maraqlıdır ki, 2 il öncə Türkiyə prezidenti Sayın Rəcəp Tayyib Ərdoğan ölkəmizə məhz bu 18-ci il Bakının işğaldan azad olunmasının 100 illiyini qeyd etməyə gəlmişdi. Və bu 100 illiyi də qeyd edərkən sanki növbəti qələbənin hazırığı, növbəti qəl qələbənin mesajı verilirdi. Və çox təəssüfkindir, pandemiya dövrünə üst-üstə düşdüyünə görə o coşqu ilə qeyd eləmək hmm. biraz çətin olacaq amma həmen tarix Azərbaycan insanında ayrı bir qələbə duyğusu yaratdı. Hmm. Mən sizə tam əminliklə söylüram ki, o bircə paraddan sonra Azərbaycan insanı niyə də olmasın deyə içində bir sualı verməyə başladı və o niyə də olmasın oldu. Hı -hı. Azərbaycan və Türk ordusu birlikdə möhtəşəm hərbi təlimlərə başladılar bu ilin iyul, avqust aylarında və bu ikinci bir stimul verdi ki, biz artıq bu problemi həll etməliyik. Hı -hı. Və artıq bu dəfə Azərbaycan ordusu 100 il, 102 il öncəkindən fərqli olaraq özü o qüdrətə sahib idi ki, bu problemi həll etsin. Amma yenə də Türkiyənin prezidentindən tutmuş Türkiyənin hərbi rəhbərliyinə qədər hər birinin biz Azərbaycanın yanındayıq. Hansı formada Azərbaycan tələb etsə, biz o formada da bu müharibədə iştirak eləməyə hazırıq mesajı kifayət idi ki, bu prosesə burnunu soxmaq istəyən, qarışmaq istəyən, müdaxilə etmək istəyən hər kəsi yerində oturtdu. Çünki hər kəs bildi ki, azacıq kiminsə ermənlər tərəfindən vurulşma niyyətini ortaya qoyarsa, türk ordusu bütün gücüylə bu prosesin qarşısında duracaq. Ona görə də bu bizim ə, Türkiyə prezidentinin gəlişi yalnız, ə, deyək ki, hansısa bir qardaşlıq duyğusunu təkrar göstərmək ə, məqsədi gütmür, həm də növbəti dəfə dünyaya bizi sevməyənlərə, bizdən revanş götürmək istəyənlərə ə, çağırış edir ki, Azərbaycan tək deyil, bundan sonra heç tək olmayacaq və biz birlikdə bu bölgədə söz sahibiyik. Birlikdə bu prosesi aparacağıq. Ona görə də ə, indi bu səfərdə təbii ki, çox ciddi məsələlər də müzakirə olunacaq. Ə, siyasi, iqtisadi hərbi xarakterli yeni müqavilələr də bağlanacaqdı və bu müzakirələri aparılacaq gələcək ə, demək əməkdaşlıq istiqamətində və bütün bunlar hamısı həm də ə, bu paradda bir şeyə göstərir ki biz ə, Türkiyə ilə birlikdə iştirak edirik. Yəni bu bizim qələbəmiz olsa da biz bu qələbəni də Türkiyə ilə paylaşırıq. Biz birlikdə qələbəmiz deyə göstərmək istəyirik. Mm -hmm. Yəni bu çox əhəmilidir. Çünki başqa ölkənin rəhbəri bu prosesdə iştirak etmir, ancaq Türkiyədən gəlir və bu da bizim həm də yaxınlığımızın, bizim bu qardaşlıq münasibətlərimizin nə dərəcədə irəli səviyyədə inkişaf etdiyini göstərən əsas bir tablodur, əsas mənzərədir və bu mənzərə də hər zaman gözümüzün önündə, bundan sonra asılacaq iki qardaş millət və qardaşlığı biz müharibə dövründə də göstərdik və bundan sonra da sabahdan etibarən tamamilə başqa bir dövəm olacaq bu dəqiqdir. Mənə iki məqam maraqlıdır. Bir qayda olaraq Qarabağda müharibə başlamamışdan öncə, bir neçə gün öncə hər şey deyilir ki, əgər Qarabağda müharibə başlasa, bu mütləq 3-cü dünya müharibəsinin başlanğıcı ola bilər. Hə. Regionda çox böyük bir partlayış baş verə bilər. Söhbət təkcə Qarabağın uğrunda gedən müharibənə bitməyəcək. Hə. Amma nə baş verdi ki və ə, indi artıq bunu analiz eləmək mümkündür. Erdoğan və Əliyev bu iki prezident nələrə, hansı məqamlara əl atdılar ki, bu baş vermədi. Biz yalnız bizə lazım olan işi özümüz gördük. Amma bununla başa həm eyni zamanda iki liderin birləşməsi, həm də bizim düşmənlərimizin sayının çox olması açıq-açar açıq bir oza verdi. Burda əslində həm diplomatik sferada, həm də hərbi sferada bəndi bəraənə doğru bərkitməkdən söhbət gedirdi. Vaxtında bunu etməyə nail oldu hər iki ölkənin prezidenti və bir-birinə müəyyən dərəcədə ötürmələr verərək doğru anda üzərimizə gələn qüvvələri zərərləşdirməyə bacardılar və üzərimizə gələn qüvvələri də diqqət eləyirsinizsə, Fransadan başqa heç bir ölkə süz fədəçarıq eləmədi. Bu gün Kanada Senatında da radd edildi, ha. qəbul olunmadı. Artıq perspektivsiz, mənasız ha. və problem həll olundandan sonra belə bir qərarların qəbul olunması onu göstərir ki, ə, demək ə, cavab verməyənsən ki, sən Ə, sülh istəyirsən ya yenidən müharibə istəyirsən. Həmin dövlətlərin iqtisaimatı bu sualı verəcəklər. Çünki artıq hər tərəflər razılaşıblar. Eyni zamanda Ermənistanın ən çox güvəndiyi dövlət olaraq Rusiya ə, bu prosesdə neytrallığını qorudu və Azərbaycanla da normal münasibətlərini saxladı. Prosesin içində də sülhməramlı missiya ə, çərçivəsində fəaliyyət göstərməyi qəbul etdi. Ə, və bu deməkdir ki, ə, həm də o qədər güvən irəli gedib ki, həmen sənətdə Türkiyənin adı heç bir yerdə çəkmə məqsədə. Amma bütün layihədə, bütün anlaşmalarda sülhməramlı qüvvə olaraq Türkiyənin də yer aldığını görürük və türk qüvvələri də bura gələcəklər və eyni zamanda burada bütün bölgələrdə yerləşəcəklər. Bəzən cəfəngiyə söyləyirlər ki, Hı -hı. türk ordusu burada yerləşməsə yaxşıdır, Hı -hı. orada yerləş. Biz ə, erməni mövqeyindən bunu ifadə etmirik ki, biz öz mövqeyimizdən istənilən yerdə türk ordusu yerləşəcəkdi. Hətta mən Mişayinin o ötən günlər təchrifi vardı, çox maraqlı təchrif idi. Məs Türkiyənin bildiyiniz kimi konsulluqları var. Hı -hı. Gəncədə var, Naxtlanda var, Hı. bir konsulluq da mütləq Şuşada açılmalıdır. Mən konsulluq. də bu ideyanı dəstəkləyirəm və hesab edirəm ki, biz bu, bu prosesi genişləndirməliyik. Bu bölgədə söz sahibi Azərbaycandır dəqiqət olaraq hansısa sülməramlı qüvvə hələ bu bölgənin dizayn olunması və bölgənin taleyi ilə bağlı qərar verə bilməz. Azərbaycansız heç bir qüvvə burada qərar verə bilməz. Azərbaycan da bütün layihələrdə, bütün bu Qarabağın bərpasından tutmuş, eyni zamanda bölgədə məskunlaşmaya qədər bölgənin yenidən tərتیب olunması, yeni formatda qurulmasına qədər hamsını birinci növbədə Türkiyə ilə həll etməlidir. Çünki ən etibarlı dostumuz, müttəfiqimiz odur. Eyni zamanda da Rusiyayla da dostluq münasibətlərimiz kifayət qədər yerindədir. Və bunu da diqqət eləyirsinizsə, Azərbaycanda çox vaxt deyirdilər, Rus məktəbləri ilə bağlı, müəyyən dərəcədə tədbirlərlə bağlı bəsən narazılıq ifadə edirdilər. Məsələn, onun nəticəsidir ki, bu günləri Rusiya ilə münasibətlərimiz də və demək səviyyəli bir formada inkişaf elədi və hər hansı bir şəkildə e, Rusiya Azərbaycanı özü üçün e, narahat edici yaxud da müəyyən dərəcədə problemli ölkə olaraq görmədi. Əksinə daha e, yaxın ölkə kimi münasibət e, Ə, saxlamağa üstünlük verdi. Demək, demək istəyirəm odur ki, o, bəndi bərana vaxtında bərkitmək çox əhəmilidir. Yəni bu bir günə həll olunan məsələ deyil və birlikdə də özü, xüsusilə bu pandemiya dövründə ağır bir ə, proseslərin getdiyi vaxtda maliyyə resurslarının böyük hissəsi ə, bu xəstəlikdən bağlı sərf olunduğuna görə iqtisadiyyatın müəyyən böhran yaşadığı dövrdə bu cür müharibəni aparmaq və bu cürdə xalqı səfərbər etmək eyni zamanda da qeyri-bərabər bir proseslər baş verdi. Mülki əhalinin hədəf alınması fonunda Azərbaycan mülki əhali ilə bağlı ə, hər hansı bir addım atmadı, Hı -hı. ancaq hərbi obyektləri vurmağa üstünlük Hı -hı. verdi və bu da göstərdi ki, ə, bizim yəni ə, həm də psixoloji hazırlığımız yerində oldu. Çünki bir anda hansısa bir ə, yanlış bir ə, addım Ə, mülkü şəxslərlə bağlı, sonra məsələn ermənilərin ə, buradan çıxarılması ilə bağlı, mm -hmm. bütövlükdə təhliz verilməməsi ilə bağlı məsələlər əgər bir hansısa bir şəkildə bəhanə olaraq başqa ölkələrdə erməniləri dəstəkləyən qüvvələrin əlində bir bayraq olaraq qaldırılsaydı, bu bizim üçün problem yaradardı. Mm -hmm. İndi bütün hədəfimiz artıq yönəlməlidir. Ə, Laçın dəhlizinin ə, alternativi olan Naxtəvan dəhlizinin açılmasına və burada da diqqət elədirsə Türkiyə prezidenti də bir mənalı şəkildə söylədi ki, bu ə, avtomobil yolu olacaqdı və dəmir yolu ilə e, yanaşı yana. və bu yolun da açılmasını Türkiyə ə, ciddi həmlərlər edəcəkdi Azərbaycanla Hı. birlikdə. Ona görə də bunun ə, hansısa bir şəkildə əngəllənməsi mümkün deyil. Deməli, ə, hər bir halda biz Türkiyənin regionda mövqelərinin möhkəmlənməsi üçün özümüz əlimizdən gələni eləyirik. Də və ə, belə olan halda mənə indi nə maraqlıdır? Düşmən düzdür, Ermənistanı nəzərdə tuturam, hələ ki nisbi olaraq belə sakit yanım, çünki konkret olaraq türk əskərdir və yaxud Türkü Qarağarda hələ ki görməyib. Bir azdan bəlli məsələ, Rusiya Türkiyə mərkəzi yaradılandan sonra artıq Türkün orada olduğunu Erməni görəndə vəziyyət tamamilə başqa cür dəyişə bilər və burda biz düşməndən də gözdəyə bilərik. Çünki ola üçün bu çox qıcıqlandırıcı bir məqamdır. Nəsendə düşmən sözlə revanş götürmə düşüncəsini daşıyır, Hı -hı. amma mahiyyətcə bu gücü toparlama imkanına sahib deyil. Əvvəllə ona görə ki, bu xəstəliklə bağlı ə, onu himaya edən dövlətlərin geniş miqyasda Ermənistanə dəstək vermə ə, imkanları yaxud da niyyətləri çox qabarıq görünmür. Ə, və ə, Ermənistanın yeni təyin olunan xarici işlər naziri Rusiyada yenə də başından böyük bir çıxışlar elədi. Üstə də Türkiyə qarşı və zaman nəyə göstərdi? Türkiyə qarşı bu qədər ərazi iddiaları ilə çıxış edən Ermənistan Azərbaycanla bağlı atdığı addımlarda nə qədər böyük zərbi aldığını gördü. Hələ o Türkiyənin Osmanlı Tokatını hələ yetərincə müasir Tokatını hələ görməyibdi. Çox çüman ki bundan sonrakı prosesdə Ə, Türkiyə daha çox üstünlük verəcək Ermənistanla birbaşa əlaqələrin qurulmasına. Hı hı. Ə, bu Rusiyanın da müəyyən dərəcədə birlikdə vasitəçiliyi ilə bu gerçəkləşəcək ki, ə, Ermənistanı bu prosesin içinə qatmaq mümkün olsun. Yəni bunun xəstəliyi sağalmayacaq. Hı hı. Bunun düşmənçilik duyğuları itməyəcək. Bunun kilsəsi orada durur. Bu ə, tamamilə aqressiv ə 3-ün izaləsi olan bir, eee, vəziyyətdə qalan xaqdır. Və belə bir vəziyyətdə bunun ancaq iqtisadi stimullaşdırma ilə və bir də iqtisadi açılımla bu proseslərə qatmaq mümkündür. Və hesab edirəm ki, buna da gediləcək. Çünki Rusiyanın da bu bölgədə Ermənistan üçün pul xərcləmə marağı yoxdur, həm də imkanı da o səviyyədə deyil. Yəni Kırım problemi, Donbas və başqa problemlər var və o ölkə kimi sə himayə götürəndə onun içində müəyyən vəsait də qoymağı göz önünə alır. Amma Ermənistanın da Rusiyaya verəcəyi elə bir vəsaiti də yoxdu, imkanı da yoxdu, ya resursları da yoxdu. Ona görə də bu bölgədə Rusiyada maraqlı olacaq ki, həm öz iqtisadi maraqları baxımından, həm də ermənlərin müəyyən dərəcədə ə çiynində yük olmasını müəyyən sən getmək üçün, azatmaq üçün bu iqtisadi kommunikasiya imkanlarının resurslarının biraz daha geniş şəkildə açılmasına şərait yaratsın. Ona doğru gedəcək Hı -hı. proseslər. Çünki bunu etməsə Rusiyada bilir ki, Böyükya Ə, fərqli müdaxilələr ola biləcəkdir. Müəyyən siyasi ənazi müdaxilələr çünki hərbi müdaxilə imkanı demək olar ki, ortadan qalxdı. Rusiya ilə Türkiyənin bölgəyə yerləşməsi artıq belə bir niyyət olanları da kənarda saxladı. Amma ə, siyasi qarışdırma elementləri yəqin ki, bölgə üçün olacaq və onda Rusiyanı özü də buna maraqlı deyil. Çünki bir var bölgədə birzə Türkiyə ilə birlikdə ə, bu ə, ə müəyyən prosesləri irəli aparsın. Bir də var, 5-6 dövlətlə həm də o ölkələrlə ki, onlar həm də Rusiyaya sanksiya tətbiq ediliblər. Yəni Rusiyaya konkret münasibət ortiya qoyublar. Eyni münasibəti onlar bu gün artıq Türkiyədə etməyə çalışırlar. Xüsusilə də sanksiyalar qoymağa Rusiyadan S-400 demək qurğuların alınmasına görə, sonra demək F-16 təyyarələrlə bağlı ya e, imtina etdikdən Hı. sonra Türkiyənin alternativ axtarışına qarşı müəyyən bir e, variantlar düşünülürlər. Və bu daxilində bölgədə bu ölkələri yaxınlaşdır, eyni zamanda İran da sanksiya altında olduğuna görə İran'a da şimaldan yolların açılışı faydalıdır. Çünki e, İrana başa ilə Rusiyanın ən yaxın ə i ticarət və başqa münasibətləri olan, ölkədə siyasi münasibətləri olan ölkədir. Rusiyanın bu yolların açılması ilə İranla əlaqələri intensivləşə bilər. Eyni zamanda Türkiyə ilə İran arasında da ən kiçik bir ziddiyyətlər də ortadan qalxacaq. Çünki bölgə üzərində artıq bu dövlətlər kənardan gələn sanksiyalara tabe olma niyyətində değillər. Çünki baxırlar ki, ə qarpl ölkələrinin hər hansı bir sanksiya ə, xarakterli addımları ə, bu ə, daxildə bölgədə onların iqtisadi imkanlarını Türkiyənin də, İranın da, Rusiyanın da zəiflədir. O baxımdan da biz bu prosesi biraz daha qlobal bir proses kimi görməliyik və Azərbaycan da burada önəmli ə, rol alan ölkədir. Çünki bir hadisələrin böyük miqyaslı Azərbaycan ərazisində cəryan edir. Yəni Azərbaycan burdan həm tranzit ölkə kimi faydalanıb biləcək, həm də ki prosesin içində öz mənfəəti üçün vacib addımlar atacaq. Eyni zamanda da Ermənistanın da əl qolunu bağlayıcı tədbirlər görəcək. Çünki bu ölkə dayanmayacaqdı. Bu Hı -hı. müxtəlif ölkələr vasitəsilə Azərbaycanı blok etməyə məyən layihələrini, məyən deyək ki, ə qərarlarda Azərbaycanla qarşı müəyyən addımlar atacaqdı. Ona görə də Azərbaycan da bu hazırlığını artıracaq. Mən, mən yenə də o fikirdeyim ki, biz doğru məscullaşma siyasəti həyata keçirsək, əminəm ki, keçirəcək və Azərbaycan əhalisə kütləvi şəkildə o bölgəyə ə, axın etsə, o bölgədə bilirsiniz, demoqrafik məsələ çox şey əksər vaxt həll edir biz demoqrafik avantaja sahibik. Ha hə. bu bu avantajı doğru istifadə etsək bura nə Erməni nə başqa millət bizim sayımızın deyək ki yarısı qədər gələb dola bilməz. Ona görə də biz bu prosesi bəs demoqrafik demək açılımla uda bilərik və bundan da mütləq istifadə etməliyik. Mənim üçün sabahçı Parat və Erdoğan'ın Azərbaycanla gəlişi bizim iki ölkə arasında ki münasibətlərin tam yeni bir səhifə edəməzdim kitabın açılması deməkdir. Bəli. Bundan sonra perspektivdə biz nəyə gözləyə bilərik? Məs həmin o Azərbaycanla Naxçıvan arasında da dəhlizin açılması artıq faktiki Azərbaycanın Naxçıvanla və plus Türkiyə ilə birləşməsi deməkdir. Bəli. Hansı ən yüksək statusa qədər bizim münasibətlərimiz belə bəlkəyə bilər. Artıq bunu heç e, hansısa bir iqtisadi göstəricilərlə söyləməyə də gərək yoxdur. Bu yol açılırsa, bu yol artıq e, böyük bir e, yük üzərinə Hı. götürə biləcək bir yoldur və sabahda e, çox güman ki, Türkiyə prezidenti də bu istiqamətdə öz e, çıxışında e, müəyyən fikirlər səsləndirəcəkdir. Çünki bu da əhəmilidir. Biz Laçın koridoruna yalnız konsentrasiya Hı. oluna bilmərik. Bizim əsas hədəfimiz Naxçıvan dəhlizinin açılmasıdır və bu çıxışda da bu göstəriləcəkdir. Sabahda əslində bir yerdə elə bu paradın qəbul olunması, bu ə, duyğuların Azərbaycan cəmiyyətinə aşılanması ə, bir yeni bir ə, bir aura yaradacaqdı və əminəm ki ə, bu ə, yolun açılması məsələsi də e Türkiyədən də dəmir yolunun Bakı-Tiflis qarsından da uzadılaraq Şərurə qədər gəlib çıxması hmm. da ə, böyük bir ə, demək nəqliyyat təhlisinin işlək nəqliyyat təhlisinin reallaşmasına səbəb olacaqdı. Və mən düşünürəm ki Azərbaycan ə, cəmiyyəti ə, həqiqətən ciddi bir tarixi günlər yaşayır və bu tarixi günləri ə, biz haqq etmişik. Çünki ə, bu qədər şəhid vermişik, hmm. bu qədər qazilərimiz var və eyni zamanda da bizə dəstək verən bir 80 milyonluq 83 milyonluq Türkiyədə bizimlə bir yerdə eyni sevinci yaşayır və sabahda bir qürurlu bir günümüz olacaqdı. Hətta bundan sonra yəqin ki Türkiyəyində Zəfər bayramında bizim rəsmilər eyni qaydada o tədbirlərdə iştirak eləyərək birlikdarlığı hər dəfə müxtəlif formalarda göstərmiş olacaqlar. Mən bir nəftaram sizə. Çox sağ olun, uğurlar. Sabahçı günü gözləyir insallah. Sağ, <laughs> sağ olun. Həqiqətən də sabahçı günü çox böyük səbirsilik gözləyirəm. Düz paradlarımız olurdu, amma bu paradın tamam başqa sözün əsl mənasında ləzzəti olacaq. Və səhərdən etibarən biz tamam başqa bir dövrə qədəm qoyuruq və o dövrdə yaşamaq üçün hərə öz əlində gələni əsl Azərbaycanlı kimi eləsin. Nəyə bacarır sonra. Salamat qalın. Əsas odur.